Ötən gün saxlanılan, özünü videobloger adlandıran Ata Abdullayev barəsində Baş Prokurorluq Mətbuat Xidməti məlumat verib. Kanal 13 xəbər verir ki, bu barədə Baş Prokurorluqdan Reporter Info saytının sorğusuna cavab olaraq bildirilib. Məlumata əsasən Ata Abdullayevin Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanıldığı deyilib. Qeyd etmək istərdik ki, Ata Abdullayev məmurları şantaj edərək külli miqdarda pul tələb etməsi səbəb olaraq saxlanıldığı məlumatı yayılıb sosial mediada. Onu da bildirmək istərdik ki, Ata Abdullayev 2008-ci ildə sənəd saxtalaşdırma və dələduzluq əməllərinə görə həbs edilib. Onun işinə Ağır Cinayətlər Məhkəməsində bağlı və barəsində şərti azadlıqdan məhrum etmə cəzası verilib.